Şəhid ailələri və qaziler üçün Nəşvə restoranının və Nadim Əlixanovun təşkilatçılığı ilə tədbir keçirilib. Tədbirin məqsədi qazilərimizə olan qayğı və şəhid balalarına olan diqqət olub. Musiqili tədbirdə tanınmış müğənnilər Flora Kərimova, Ədalət Şükürov, Elzə Seyidcahan və başqaları iştirak ediblər. Bir millət, iki dövlət, eyni arzu, eyni istək. Tüm dünyanı fəthedəcək Azərbaycan, Türkiyə. Canımız sənə fəda olsun, vətən torpağı. Şükür olsun, dalğalandı Qarabağda Türkün bayrağı. Canımız sənə fəda olsun, vətən torpağı. Şükür olsun, dalğalandı Qarabağda. Ve burada bizim gazilerimiz ve böyük 2. Qarabağ müharibəsinin iştirakçıları buradadırlar. Bir kürsülü alkış onlar için istəyirik. Əziyyətimiz böyüyüzdür. Haqqımızı halal edirik. Bu qələbəni biz sizlere borçluyuz. Allah Müzəffər Azərbaycan ordusunu qorusun. Müzəffər Ali Baş Komandanımızı qorusun. Biz bugün bizim her birimiz için şərəfli bir gündür. Biz bugün qəhrəmanlarımızın övladlarıyla, aileleriyle ve bizim qəhrəman qazilərimizle birlikte bir iki saat vaxt geçirəcəyik və bizim sənət dünyasının insanları, sənətkarlarımız bugün hər birimizin bir gözü gülür, bir gözü ağlayır. Zəfərimizə sevindik, şəhid ailələrimizdən, şəhid analarımızdan, övladlarından üzr istəyərək sevindik. Bu sevinci bizə yaşatdığınız üçün çox sağ olun. Və bugünkü gecənin həm təşəbbüskarları, həm də təşkilatçılarına xüsusi təşəkkür etmək istərdik. Onların indi başı çox qarışıqdır. Biz böyük məmnuniyyətlə istərdik təşəbbüskar Nadim Əlixanovu və eyni zamanda təşkilatçı Nadim Əlixanovu salamlayırıq. Səfər zaman bəstəkar və Mustafa'nın əməkdaşıdır. Və Ayten Əliyeva. Çox xahiş edirəm. Alqışlar gəlsin təşkilatçılarımıza da. Günlərdir, əziyyət çəkirlər və bizə bu layihənin reallaşmağında köməklik göstərən patron şirkətlər qrupuna dərin təşəkkürümüzü bildiririk. Eldar Həfiyev Nəşvə restoranının rəhbərliyinə dərin təşəkkürümüzü bildiririk və eyni zamanda Eleanor parfüm dünyasına hoş gəlmişsiniz Ədalət müəllim. Çox sağ olun, Ədalətan, çox sağ olun, qardaş. Salamlayırıq bu gözəl məkanda sizi. Özümüz həmişə bura gəlir və çox sağ ol, deyirəm bu gözəl məkan rəhbərliyinə ki, daha belə gözəl bugünkü bizim balaca dostlarımızla, əskərlərimizlə belə bir gözəl gün və tədbir keçirəcək. Alqışlar gəlsin, əziz dostlar, bu gözəl məkana. Çox sağ olun, dediyi rəhbərliyinə. Və mənim sənət dostlarım bugün mənimlə bir yerdədir, hamımız təbrik edəcəyik.
Allah canımızı sar eylesin, Allah bizim babalarımızı sar eylesin. Hoşbakt olsunlar, bizim geleceğimiz eylesin. Bak bu. Maşallah bütün dostlarımız buradadır. Bizim halk artistimiz Flor Hanım Kerimova bugün. Gel alkışlar, gül alkışlar. İzzet kardeşim bugün buradadır. Minnettarım ben, teşekkür ederim. Çok sağ ol. Maşallah. Allah saklasın bu güzel balalar. Allah saklasın. Allah'ın can sağlamasın. Allah bu güzel balaların atalarına rahmet eylesin. Kabirleri nurla dolsun. Allah onların meqamını olduğundan da ucu eylesin inşallah. Allah sizlere bol eylesin. Allah saklasın. Azerbaycan Respublikası'na halk artisti. Bizim değerli sənətkarımız Şərəf Ordenli Respublikanın xalq artisti Flora xanım Kərimova üçün bizim qəhrəmanlarımızın balaları qarşılayır sizi. Günaydın. Bugünkü gün təkəbbür sevinçli gündür. Göz yaşıyla yoğrulan sevinçli gün. Beni danıştırmayın, ağlayacağım. Ben okuyorum, mahnıları size esirgiyorum. Can sağlığı, Allah cavanlarımızı korusun. Şehit analarımıza teskinlik versin. Hanımları evlatlarından hoşbəxt eləsin. Çünkü aile başçısı köçəndə yerinə ya oğul ya oğlun nərildisin başa düşən ve nərildiyən kızlarımız, qəhrəman kızlarımız. Mədim oğul, çok sağ olun. Bugün çok sağ olun. Bugünün hem sevincin, hem kederin her birimiz hayatımızda yazar. Daya bilmirəm evətən bir anamdan, bir də səndən bu dünyada, bu dünyada. Daya bilmirəm, daya bilmirəm. Hey! Mahnı sözleri bazası Mahnı Çarşısı'nda Facebook.com/mahnıçarşısı. Azerbaycan Üskası'nın halk artisti Flora Kerimova'ya gürültülü alkışlar gelsin, rica ederim. Bu zaman, bu saatte büyük memnuniyetle gecenin teşkilatçıları ve teşebbüskarlarını davet etmek isterdi. Nadim Alıxanov, Sefer Zaman, Ayten Hanım, Aliyeva ve Eldar Refiyev. Buyursunlar, zahmet olmasın. Alkışlar gelsin onlar için. Alkışlar gelsin, hediyelerle gelecek. Ben birinci teşekkür ederim bura gelen şehit ailelerine ve gazilere bizi sağlayıp geldi. Ve bizim hamımızın ana yurdu olan Azerbaycan bizim anamızdır. Bayrak bizim atamız sayılır gibi olarak. Ona göre de bizim borcumuzdur ki bugünkü gün biz burada olanda sizin aileleriniz, dahi kişiler, yoldaşlarımız, oğullarımız getirdi. Güzel bayramımız da Qarabağ'ı aldı ve ben bir ekstrasensem, yani sahada bir vatandaşım. Benim de elimden gelen Eldar Bey, Neşve Destan Rəhbəri, Aytən Hanım, Radusev, Lətafət Hanım, Zəfər Bey, Vüqar Bey, biz hamımız bir yerde biz ilerdik sizler için, çünkü bu bizim borcumuzdur. Yani bizim borcumuz odur ki, bir balaca bir eğlendirmek istedik uşaqları, eğlence bir program elədik ve sizleri davet edin. Geldiğiniz için çok teşekkür ederim. Medya desteği veren her bir kese bir güzel gününüzü uşaqlarınıza eğlendiren bütün her bir kese teşekkür ederim. Esasen de medyada ARB kanalının büyük faaliyeti var burada. Kanal 13, teşekkür ederim Aziz Bey geldiğiniz için. Her bir medya olan Baku saytı, Haberaz, bütün saytların rehberlerine teşekkür ederim medya desteğiniz için. Salam akşamınız bir aziz değerli konuklarımız. Sizin Neşve'de salamlayıram.
Ben size hamınızdan özür isterim ama çok karşılarım. Ben her şehir balalarından gelirim. Gazilerimize göre, ettiklerimize göre bize teşekkür etmeyin. Bu bize layık değil. Yani ne ceza edin? Bu cümleleri, bunları bize emanet koyduğu bu evlatlara biz sahip çıkmalıyız. Biz onlara dayar olmalıyız. Her zaman biz sahipkarlar onları işten temin etmeliyiz. Bunların büyüyüp rifah etsinler, güzel şeraitle büyümeyine destek olmalıyız. Ben öz növbemde hamın, yani ben teşekkür kabul ediyorum. Bizim borcumuzdur. Biz bu tedbiri her hansı bir neyse karakterine, neyse göre etmeli bunu Ayten Hanım da bilir, Nadim Hanım da bilir. Biz sadece bir uşaklarımızın, balalarımızın könlünün hoş olmasını istedim. İstediğim için bunlar her zaman, bunlar her zaman yani arkalarında bir destek olduğu, bir emirleri, bir aksa, büyükleri kimi bize güveneceği bilmeleri istedim. Bütün emeği çeken her bir çeke, temennasız emeği çeken her bir çeke, değerli teşekkürümü bildiren Neşvi, nezarınıza çatırmak istedim ki, Neşvi ailesi olarak bütün şehirlerimize, şehit babalarımızın, şehit ailelerimizin, gazilerimizin yakınlarına, kurumlarına elimizden gelen kadar işle temin etmeyi, onların hayat seviyesini düzeltmeyi için elimizden geleni esirgemeyeceğiz. Teşekkür ederim her birinize, değerli mühendiler, değerli yaparıcılar, informasyon desteği olan, her bir kanalın rehberine minnettarım bu bildirilen. Düşünürüm ki bu ahırıncı değil, ahırıncıdır. Allah'ın izniyle növbəti tedbirlerde görüşmeyi ümidiyle. Teşekkür ederim. Tanıyam, çok konuşmak istemiyorum. Nadim Bey. Ne var siz deyiniz? Çok heyecanlıyım. Çünkü bir yandan gördüğümüz burada bütün bacılarla yaklaşıyor, danışıyor. Düzdür, çok təsirlendi ama bu bizim borcumuzdur. Biz ne kadar etsek azdır. Eller biz sizin minnettarız. Çok sağ olun ki bu şəraiti bizim için yarattınız ve bize destek oldunuz. Nadim Bey'in təşkilatçılığıyla, Ayten Hanım, Uğar Bey'li, Fikret Hanım ve bütün gelen sənətçi dostlarımızın minnettarını bildirirəm ki, hamımız bir olub, nəsə etməyə çalışdı. Allah Teala bütün şəhətlərimizin ruhunu şəhət eləsin. Şəhət balalarımız olsun, şəhət ailələrinə can sağlığı versin, səbir versin. Bütün qazilərimizi Allahdan şəfa edirəm. Bu kadar. Teşekkürler. Aslında şehit aileleri için bu güzel meclisin kurulması için değil, bize destek olduğunuz için, bizim yanımızda olduğunuz için. Biz innen bile neler etsek, neler etmeyimizi düşünüp onun 10 katını etsek bile azdır. Vallahi billahi zerresi değil. Zerresi değil. Zerresi değil. Şehit evlatlarının, ben şahsen öz adımdan deyirəm, ayaklarının tozu belə ola bilmərəm. Çünkü onların ataları tarix yazdı. Vətənimizi bizə geri qaytardı onların ataları. Onların atalarının haqqı ödənməz. Qarşınızda sonsuza qədər baş əyirik. Və dəyərli sənətkarımız, eləcə də Şəhid xanımı, o da övladı, 2 aylık dünyaya gələndə həyat yoldaşını itirib. O, hər kəsi çox gözəl başa düşür, onun qədər heç kim başa düşməz. Və qardaşı şəhid olub, vətən yolunda həm həyat yoldaşı, həm qardaşı. Gülistan xanım Əliyevanı bir alqışlayaq. Azərbaycan Respublikasının əməkdar artisti. Əziz şəhid ailələri, şəhid bacıları, şəhid xanımları, bu alqışlarımız sizin üçündür və biz burada sizə görürük. Və nə qədər ki bu həyatı var, nə qədər ki biz varıq, nə qədər ki sizlər varsınız, bu belə də davam edəcək. Çünki şəhidlərin, igidlərin haqqı ödənməz. Bir ömür azdır onları ödəmək üçün. Və bu günləri, yəni bu günü təşkil edənlərə mən təşəkkür etmək istəyirəm. Neşvəyə xüsusilə. Bax bu şəraiti yaratdığına görə. Nəyə görə ki bizi sizlə görüşdürdüyü üçün ona təşəkkür edirəm. Patron şirkətlər qrupuna, Elşad bəyə təşəkkür etmək istəyirəm. Avroraya təşəkkür etmək istəyirəm. Əziz qardaşım sizə, Vəli xanım, sizə xüsusi təşəkkür etmək istəyirəm. Və əməyi keçən bütün insanlara təşəkkür etmək istəyirəm. Lətafət bacım, sən də mənlə bərabər
bu yollara adımlamışsan ve şehitlerimizin kapısında günlerle dayanmak bizim bir vatandaş borcumuzdur. Onların hizmetinde dayanmak bizim vatandaş borcumuzdur. Artık benim oğlumun 30 yaşı var, o da bugün vatanın hizmetindedir ve inanırım ki sizin evlatlarınız da, bak bu balacalar da gün geleceği vatan için layıklı, değerli evlatlar olacaklar. Çünkü onları siz terbiye edirsiniz. Çünkü o şehitlerin hanımları onları terbiye edecek ve onlar da layıklı vatandaşlar olacaklar. Elbette ki musiqili hissemize geçecek Mustafa kardeşim. Başlayalım. Ve hediyelerimiz olacak. Rəqsə dəvət etmək istəyirəm. Çünkü hayat devam edir. Ne kadar çetin olsa da hayat güzeldir. Hayat devam edir. Bizim əsgərlər kulak yok başçası. Mən başçasını gəstirmem. Bak kəllə girəm. Hazirlərimi qədər can sağlıq. Mən bu gün oğlumdan en çok uyum görmüşüm. Mən bu gün daha da kuruyorum. Çünkü topaklarınızı aldılar. Başını sənmişə ucadı. Oğlum fəxr olunması olmalıydı. Həqiqətən tanıyanlar bilir. Bu gün də mən onunla gurur duyuram. Onunla fəxrini yiyirəm. Fəxri güldüm. Güzel hanım, ben siz teşekkür edebilmezsiniz. Biz size teşekkür edemeyiz ki, siz şehit analarına 30 yılda başımızda yaşmakla gezirdik. Yaşmağı çıkardık, papak koymuşuz. Biz size teşekkür edelim ki, elenler oğullar yetiştirmişsiniz. Allah sizleri korusun. Bravo! Bravo! Var olma. Ve yeniden Nermin Hanım'a davet edilmek istedim bura. Keşiğinde serkerden var güneş kimi ebedi sensen. Çok az kalıp zaman çatar bu dünyada hak yerin tapar. Torpağların azad olar, hududlarda tongallar yanar. Karabağım düşüp dara, intikama çağır. Ateş çağır.
Ve bir cümleyi de elave etmek istiyorum. Adeten güllə səs eşitməyən, müharibə görməyən bir müharibədə döyüşməyə nə var ki? Amma bizim elə mərd oğlumuz var ki, dünyaya göstərdi ki, əsir də düşəndə sözümü yemirəm. Vətənini satıram. Amin qardaşım. Amin alqışlar. Amin alqışlar. Gürtülə alqışlar. Gürtülə alqışlar. Gürtülə alqışlar. Gürtülə alqışlar. Gürtülə alqışlar. Gazilerimizle bizi daha da yakından bugün görüştürdü. Teşekkür ederim Yalın Hanım size. Buradan eşittir ama. Kalbime teşekkür ederim. Şehit ailelerinin karşısında baş eğilir. Bu gün zeferli şehitlerimize, gazilerimize, her ordumuza, Zali Başkomandanımıza dönüşüyor. Allah herkesi var versin. Teşekkürler kardeş. Alkış gelsin. Aytaq hanım, xayiş edirəm, buyurun bura. Bizim qazilərimizə hədiyələrimiz var. Mən nümayəndələri təqdim etmək istəyirəm. Buyurun, siz də buyurun. Söz deyəcəksiniz. Buyurun. Salam, hər birisi salamlayıram. Xoş gəlmişsiniz tədbirə. Bizim Eleonora Parfum şirkəti adından qazilərimizə hədiyələrimiz olacaq. Onların haqqı ödənməz. Bu sevincimizi şəhid ailələri bağışlasın bizə. Onlar həqiqətən də demək istəyirəm ki, biz onlara borcluyuq və neynəsəydi onu ödəyə bilmərik. Şəhidlər ölməz, vətən bölünməz. Onlar daima bizim qəlbimizdədir. Təşəkkürlər! Biz gözyaşlarımızı, kədərimizi təbəssümlə bağlamağa çalışırıq. Bu zəfəri bizə yaşadan oğullar, haqqınız ödənməz. Və Hacı Qüleyevi dəvət etmək istərdim. Səhnəyə o da... Buyursun Hacı. Salam, mən də hər birinizi salamlayıram. Və əgər icazə olarsa, mən keçim bizim qazilərimiz əyləşib burada, qazilərimizin yanına. Əziz qardaşlarımız, əziz dəyərli insanlar, bax, burada səhərdən biz baxırıq ki, uşaqlar nə qədər kəp edirlər, nə qədər əylənirlər. Bizim şəhidlərimizin balaları, canları ilə, qanları ilə, özlərin bu torbaqda fəda verənlər. Və bütün bunlar, bütün bugünkü bax, bizim rahat Azərbaycanda yaşamaq hamısı sizin sayənizdədir. Başda şəhidlərimiz, başda sizlər olmaqla və əlbəttə ki, Ali Başkomandanımız öz təşəkkürümüzü bildirir ki, məhz o siyasəti nəticəsində biz bu günlərə gəldik və bu yerlərdir. İnanın, mən özüm də bir neçə dəfə bankomata müraciət elədim ki, mən də əsgər gedim, amma sizin kimi o şərəfə, sizin kimi o şərəfə nail ola bilmədim. Necə? Əlbəttə, əlbəttə qədər. Buyurun, qazımızdə danışmaq. Əməl, Allah qazilərimizi kəmək etsin, şəhidlərimizdirəm, mənələsin. Amrdan şəhid anılarına, şəhid patlarına, şəhid qarşıma demək istəyirəm. Bugün Naxçıvan olaraq, and olsun ki, yaradın Allah'a deyirəm. Erməni ilə bir dənə od qoyduk ki, burada bayaq qardaş deyir ki, qulaq məsələsi, bizdə qulaq söhbəti olunda baş söhbəti idi. Hadi baş kəsirik biz orada. Kəsdik də, neçəsini. Allah şəhidlərimizi qəminən rəhmət eləsin. Amin. Buradan hamımıza deyirəm ki, Allah'a and olsun deyirəm, qisasını aldım. Öz əlimdən aldım. Öz əlimdən aldım. Şəhidlərimizin qisası alındı. Şəhidlərimizin qisası %100 alındı. %100. Bizdə qulaq söhbəti yox idi. Mən bu qolu boş-boşuna verməmişəm. Mən qolum üstündə idi. Mən bağladım, yenə gedim döyüşə. Çünki vətən sevgisi, millət sevgisi o qədər yüksəkdir ki, Allah qeyrətli qardaşlarımızın canını sağ eləsin. Vətən sağ olsun. Bir qol yox, iki qol olsun. İki ayağım olsun, iki gözüm olsun, yenə də vətən sağ olsun. Amma bunu bilin və başınıza yazın ki, erməni yod qoyun. Həyman yoxa, bütün qardaşlarımız qardaşlar. Allah şəhərlərinizi rəhmət eləsin. Bir qıraq, necə deyim, fikir eləməyin. Bunu mən sizə deməkdə maqsadım oldu ki, sizin ürəyinizə az da olsa, mən susatdım. Belə təsavvür edirəm. Allah şəhidlərimizi gən-gən rəhmət eləsin. Qisaslar alındı, %100 alındı. Bir də burada demək istəyirəm ki, Qarabağ Azərbaycandır. Qarabağ onsuz Azərbaycandır. Prosto müvəqqəti bir məsələ var idi, Allaha çox şükür.
Getdim, mən getdim, hatta bütün Naxçıvan xüsus təyinatları adıyla danışıram ki, Allah'a hamd olsun deyirəm, onlara od qoydu. Od qoydu, bizi görənə qaçıb gizlənirdilər. Yaşasın Azərbaycan, yaşasın dövlətimiz, yaşasın qeyrətli qardaşlarımız. Çox sağ olun. Onda gəlin elə bugün hamımız bir yerdə deyək. Qarabağ! Azərbaycan! Şöyle söz demeye acizem. Severik sizleri. Siz nece bizi seversiniz. Bak sizin bu şehit verimizin hayat yoldaşlarınızı. Ancak yine de sizin yüreğinizde bize karşı nece öyle bir şekil çektirirsiniz bizimle. Sevinci paylaşırsınız. Her birinizin karşısında baş eğilip. Yaşasın Ali Başkanımız. Amin. Ama yüce anlamı. Yaşasın ordumuz. Yaşasın halkımız. Yaşasın şehit anlamı. Yaşasın gazilerimiz. Yaşasın şehit anlamı. Görüşsünler. Biz bundan azad olduk ve buradan ben hemşe her zaman şehit analarına teselli etmeye çalışıyorum. Şimdi bizim sadece bir tapşırığımız, bir nece değil, bir tapşırığımız var. O da şehit analarına bir oğlu çıkmayı yanında olma, onlara teselli verme. Hemen buradan onlara bir teselli vermek isterim ki 92. ilkten burak kadar ne kadar şehitlerimiz, ne kadar şehit analarımız var. Hiç onların oğullarını kanı alıkmamıştı ve onlar hiç gücünü görmediler. Çokları dünyası değişti ve ben bunu bir şehit ailesi adından olarak deyim. Çünkü ben özüm de bir şehit ailesinde bölmüşüm ve sizin derdinizi, acınızı daha yaxşı derdine başa düşürüm. Ve şimdi siz sevdiğin ki sizin oğullarınızın, evladlarınızın, yoldaşlarınızın, bazı ve kardeşlerinizin kanı yerde kalmadı. Bak bu oğullarınlar, bu kardeşlerimiz onların canı bakmasına, kanı bakmasına aldı. Ve her bir anamızın, her bir bacımızın namusu da, gayreti de bizden üstündü. Çok sağ olun. Vatan sağ olun. Salam hamız alhamdülillah. Çünkü Allah canım şehitlerimizi rahmet etsin. Mekanı cennet etsin inşallah. Allah yaxınlar səbir versin. Bütün şəhid alanların ərlərindən öpürəm. Şəhid yaxınlarını, balalarını, alanlarından öpürəm. Var olsunlar. Bütün qazilərimizə Allah Teala şifa versin. Allah Teala onlara səbir versin. Bu gözəl tədbiri təşkil elədiklərinə görə hər kəsə təşəkkür bildirirəm. Var olsunlar. Və bütün şəhid analarına sözüm budur ki, şəhidlərimizin qanı yerdə qalmadı, şəhidlərimizin qanı alındı. Siz göz yaşı döşəndə bizim canımız, yəni ağrımayan canımız ağrıyır. Valla sizin hər göz yaşınız bizim o ağrılarımız deməkdir. Sizdən bilirəm, nə qədər desəkdir ki, ağlamayın, siz yenə ağlayasınız. Amma sizdən dönəcək, xahiş edirəm, qurbanız olaram sizin, ağlamayın. Valla, hər eşitəndəki, hər hansısa bir şəhidin anası ağlayır, mən ölüm saxlaya bilmirəm. Valla ağrımayan canım da ağrıyor. Allah yine de cam şehitlerim selam edin. Yaşa! Allah sizleri var eylesin. Allah sizleri korusun. Sizlerin sayenizde. Evet, bizim gazilerimiz her biri, onlar da canlı şehitler. Allah size can sağlığı versin. Vatan sağ olsun. Şehitlerimizin mekanı cennet olsun. Gazilerimize de can sağlığı arz edin. Veliyla Hanım Ramazanlı. Karşınızda. Teşekkür ederim. Ben ilk önce burayı yığışan şehit ailelerini, gazilerimizi salamlayıram. Onların evlatlarını salamlayıram. Ben burada danışmak istedim. Benim atam birinci Qarabağ müharibəsi şehididir. Nurettin Ramazanov. Ve Allah rahmet eylesin. Biz onların sayesinde bugün müstəqil Azərbaycanda yaşayırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Allah onların ailələrinə, övladlarına səbir versin. Allah qazilərimizi qorusun, onlara can sağlığı versin. Bu tədbirin təşkilatçılarına, səfər zamanı Ayten xanım,
ama Nadir Bey'e, Nadir Bey'e teşekkürümü bildiriyorum ki bizi sizlerle görüştürdü. Allah şehitlerimize rahmet eylesin, ruhlar karşısında baş eylesin. Anaların ellerine de kuran ailelerine sabır edin. Allah sizlerle buluşsun. Azerbaycan'ın vermiyor bunlara. Var olun. Bravo, çok sağ olun. Teşekkürümüzü bildiriyorum. Çinara Hanım Melikzade. Karşınıza baş eğdik. Değerli bizim kardeşlerimiz, var olun siz. Minnettarım, Nadine, Şensanız, Aytan Hanım, Vefafet Hanım, var olun. Salamlıyorum herkesi, hususen de bizim güzel göçe yaraşıklı gidilerimizi. Allah size uzun ömür, can sağlığı bekşetsin. Allah sizleri var eylesin, Allah sizleri her zaman yaşatsın. Var olun, çok sağ olun. Şehitlerimize ise Allah rahmet eylesin. İnşallah ruhları şad olsun, yerleri cennet olsun. Valideynlerin karşısında tabii ki baş eğriyiz biz. Çok sağ olun ve Aytan Hanım'a da teşekkürümü bildirem ki beni de bugün buraya davet ettiniz. Ve şükürler olsun ki Allah bize bu günleri nesil etti. Şehidimizin arkası burada. Var olasın. Karşınızda baş eğriyiz. Hoş geldiniz. Sağ olun ki geldiniz. Biz sizin gözlerinize dünyada yegane gözlerinize bakabilmediğimiz insanlar, şehit ataları, şehit analarıydı, gazilerimizdi. Baş eğdik, sözler acizdi. Değil ki o söz artık vadileşir ama sözler acizdi. Söyleyeceğim sözümüz bir yakın bir söz diye ki sözler aciz kalmasın. Neyse de söz verilmesin. Meyrakçı Tortun üzerinde Azerbaycan haritasıdır. Ama orada tam Azerbaycan değil. İnşallah Turan devletinin haritası olacak. Eşk olsun Turan devletine. Bir daha. Nadim. Azerbaycan askeri Hüseyin'in bayrağını sancıp Karabağ'ında bu dokma torpağında. Karabağ Azerbaycan mı? Teşekkür ederim. Bravo. Bizim şehir falanımız var. Şehir demek istiyor. Buyurun onu dinleyin. Sakinçilerin var olsunlar. Biz bir daha bu geceni
təşkil edən və bu gecəyə təşrif buyuran hər kəsə sonsuz təşəkkürümüzü bildiririk, Neşve. Həmişə qapılarınız gözəl günlər açılsın. Tədbirləri mütəmadə edirik. Baxın, istimailəşdirmirik. Yəni mətbuata yəni mənim şəxsi təşəbbüsüm odur ki, yəni belə məsələləri istimailəşdirmək biraz mənim tərəfindən düzgün addım sayılmır. O yüzden yəni mənə heç kimin təşəkkürünü bayaq dediyim kimi qəbul etmirəm. Bizim borcumuzdur. Şəhid övladlarının qayğısına qalmaq, onları sevindirmək bizim mənəvi borcumuzdur. Onlar hər biri bizim övladlarımızdır. Biz onların böyüyüb boya başa çatmağına hərəmiz öz dəstəyimizi göstərməliyik. Düşünürəm ki, bizim sahibkar olaraq və Azərbaycanda fəaliyyət göstərən bütün sahibkarlar bu məsələdə aktual olmalıdırlar. Bu məsələlərdə konkret öz faydalarını verməlidirlər. Çünki şəhid olanlar hər biri bizim canlarımız, ziyərlərimiz, övladlarımız, qardaşlarımız, atalarımız. Yəni belə bir vəziyyətdə kimsə yaxasını qırağa çəkməməlidir. Azərbaycan hamımızındır. Hər qarış torpağı bizimdir. Biz 90-cı illərdə buraxdığımız səhvləri bir daha heç vaxt buraxmayacağıq, buraxmamalıyıq. Biz övladlarımıza bütöv Azərbaycan verməliyik. Bütöv Azərbaycan uğrunda canımızı verməliyik. Yəni kimisi canım verdi, kimisin mənəvi dəstək oldu, kimisi maddi dəstək oldu. Müharibə vaxtında bir neçə sahibkarın mən cəbhə bölgəsində göstərdiyi o maddi dəstəklər, onların əskərlərimizin təchizatında göstərdiyi, yəni bir neçə şirkəti qeyd eləyə bilərəm. Avrora şirkətinin böyük Cevim müəllim başda olmaqla böyük təşəbbüsü oldu həqiqətən. Təxminən 20-yə yaxın Ural maşınları ilə təmin elədi ordumuzu. Yəni biz hamımız birləşmişdik, yumruğu bir yerə vurdu. Cənab prezidentin bildirdiyi kimi dəmir yumruq altında hamımız birləşdik və zəfər qazandıq. Bu zəfəri qorumalıyıq. Bu zəfər hamımızındır, bizim balalarımızındır, gələcək nəslimizindir. Bu qədər. Yəni sizə təşəkkürümü bildirirəm. Kanal 13 olaraq bu məsələləri istimailəşdirirsiniz ki, insanlar bilsinlər ki, şəhid balaları unudulmur. Bunlar daima bizim qəlbimizdə, ürəyimizdə daima yaşayacaqdır. Şəhid anaların qarşısında baş əyirəm. Şəhid ruhlarının qarşısında baş əyirəm. Mən də öz yaxınlarımı, doğmalarımı bir neçə ailə üzvünü itirmişəm. Əmim nəvəsi şəhid olub, Ülvi Rəfiyev Füzuli istiqamətində gedən döyüşlərdə. Anası da burada iştirak edirdi, övladı yoxdur. İki yaxın dostumu şəhid vermişik. Tural Abbaslı'nın qardaşı var, Teymur Abbaslı, mənim kursantım olub. Rövşən Nurzadə yaxın dostum olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Adların çəkdirdiyim bir neçə ad çəkə bilərəm. Amma ölən bütün şəhidlərimiz, hamısı qəlbimizdədir. Övladları bizə əmanətdir. Bir daha qeyd etmək istəyirəm ki, onların övladlarına laqeyd münasibət göstərən hər bir şəxs Azərbaycanlı deyil. Onun qanından türk qanı axmır. Bir daha sizə təşəkkür edirəm, dəyərli Kanal 13 rəhbərliyi. Düşünürəm ki, mətbuat olmasa, bu əməllər, bu işlər ictimailəşdirilməsə, pasiv, yəni insanların daha pasiv olar. Yəni biri eləyir, digəri baxır, vicdanlı imkan vermir və o da nəsə etməyə çalışır. Bu nöqtəyi nəzərdən çox savab iş görürsünüz, çox gözəl iş görürsünüz. Üzümü tuturan bütün Azərbaycanda fəaliyyət göstərən sahibkarlara, rəhmətə gedən, şəhid olan hər bir Azərbaycan vətəndaşı bizim qardaşımız, əzizimiz, doğmamızdır, canlarımızdır. O yüzden xahiş edirəm, hər kəs öz dəstəyini göstərsin, hər kəs əlindən gələni etsin ki, bu evladlarımız boya başa çatsın, normal boya başa çatsın. Və Neşvi Azərbaycan olaraq və yeni marka var bizdə, Hacı Sokakda. Biz işlərimizi hər zaman mən rəhbər heyətə tapşırmışam, şəhid ailələrinə önəm verin.
dünyasını değişmiş şehit yani yol hayat yoldaşlarına, analarına, bazılarına daha çok dikkat gösterin. Çoların maddi rifahına az da olsa töhfe vermiş olalım. Teşekkür ederim. Çok sağ olun dikkatinizi göre. Siz sağ olasınız. Biz teşekkür edelim ki siz böyle bir teşebbüslerde bulunursunuz. Çok sağ olun. Aziz Bey, Kanal 13 rehberi olarak içtimailəşdirdiyiniz için çok teşekkür ederim. İldar Bey dedi ki, içtimailəşdirməyin tərəfdarı değilim ama ben bir taraftan tərəfdarıyam. Niye göre? Çünkü her bir Azerbaycan vətəndaşı yaxşı əməlləri qoy göstərsinler. Yaxşı əməllər ne kadar göstərsə, ne kadar eləsə, o iki fikirde olanlar ki var, eliyim eləmiyim diyenler, onlar da onları görerek yani ki təbəş, onlar da eləyər belə hərəkətlər. Azərbaycan ana yurdumuz, torpağımız üçün döyüşən, rəhmətə gedən, şəhid olunmuş ailələrin uşaqlarımıza Eldar Bey demişkən, bizim borcumuzdur əlimizdən gələn yüzü də olsa, az da olsa bir nəsə eləmək. Yəni, Eldar Bey'le bir gün oturanda nəşvədə dedim, Eldar Bey, belə bir bində tədbir var. Amma mən dəstək istəyirəm, tək mənim gücüm deyil bu. Eldar Bey dedi ki, qazilər üçün, şəhidlər üçün, ailələr üçün 24 saat bizim restoranımız, işimiz, gücümüz, hər şey qurbanda elə olmuş da söhbət. Və elə olduq ki, Aytən xanım var, prodüser, Zəfər var, prodüser, onlarla oturmuşduq qıqraz və bu təşkilat elandıq bu məsələni. Yəni daxili vicdan borcumuz hiss etdim ki uşaqları əyləndirək və biz ona görə bunu elədik. Bizim vicdanımız nəsə bir şey eləyəndə şəhidlər ailə rahatlaşır. Biz bəzilər kimi özlərinizi nəsə eləyib gözünə soxmaq istəmirik. Yəni o tərəfdən Eldar Bey onu demək istəyir ki biz nəyəsə eləyirik deyə gözə soxmaq fikrimizdə deyil. Amma bir tərəfdən də eləməliyik, yaxşı işləri təqdim eləməliyik ki, qoy hər kəs yaxşı işlər eləsin. Çünki bizə görə şəhid olublar. Biz Bakıda oturanda onlar döyüşürdülər, qazi olublar. Bizim borcumuzdur və mən bir nadim olaraq nəyi bacara bilmişəmsə, sağ olsun Eldar Bey, Nəşfə kollektivi çox böyük əziyyət çəkdi. Demək olar ki, onlar olmasaydı bu tədbir belə keçməzdi. Aytən xanım, prodüser, Zəfər bəy, təşəkkür edirik. Bütün əmək mediaya, hər kəsə təşəkkür bildiririk. Xüsusən də Kanal 13 sizə təşəkkür bildiririk ki, siz həmişə də düzgün mövqeydə olan, düzgün olan şeyləri işıqlandıran bir kanal olaraq bu gözəl tədbiri gəldiniz, işıqlandırırsınız. Bu gözəl bir məsələni millətin, ictimaiyyətin qulağına çatdırırsınız və nəzərinə çatdırırsınız. Bu böyük bir şey. Təşəkkür edirik.